Bugündən etibarən avtobuslarda yeni qayda tətbiq olunmağa başlayıb. Belə ki, sərnişinlər maskadan istifadə etmədikdə həmin nəqliyyat vasitəsinin hərəkəti qadağan olunacaq. Müşahidələr isə göstərir ki, COVID-19 infeksiyasının yayılma riskinin yüksək olduğu ictimai nəqliyyatda hələ də qaydalar əməl olunmur. Xanım, niyə maskadan istifadə edirsiniz? Xanım, avtobusun içərisində maskas vətəndaşlar var, üzdürmü? Bəli, bəli. Sizə də göstəriş verilib ki, mindirməyin və yaxud nəqliyyat vasitəsini hərəkət edin. Mən deyirəm onu, deyirəm içərdə, mən də salonda çağırdırlar maskanı. İnşaatçılar metro stansiyasının yaxınlığında apardığımız çəkiliş zamanı avtobuslarda koronavirusa əhəmiyyət verməyən xeyli sayda insan gördük. Yoluxma sayının günü gündən artmasına, ölüm sayının çoxalmasına baxmayaraq, təəssüflər olsun ki, hələ də ictimai nəqliyyat vasitələrində qaydalara əməl olunmur. Özlərinin və başqalarının həyatını təhlükəyə atan belələri isə sanki xəstəxanalarda yaşam mübarizəsi aparanlardan xəbərsizdir. Məlim, niyə istifadə eləmirsiniz maskadan? Eləyirdim, sadəcə olaraq. Sunkanızdaydı da, yəni yüzünüzdə deyildi. Siz bizi gördünüz, dərhal çıxardınız maskadan? Yox, yox, yox. Yəni burada üzdədir bunu. Salam əleyküm. Salam, niyə maskadan istifadə edin? Yox. Niyə istifadə edin? İndi onlar yaddan çıxır eləyir. Qaydaları pozan vətəndaşlar barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə cərimə tətbiq olundu. Yadınızdadırsa, bir müddət əvvəl avtobuslarda və fəaliyyətinə icazə verilən taksilərdə şəffaf ara kəsmənin mütləq olduğunu bildirmişdik. Lakin təəssüflər olsun ki, artıq indidən əksər nəqliyyat vasitələrində bu qaydalara əməl olunmur. Göstəriş verilib avtobuslarda şəffaf ara kəsmə ilə bağlı. Niyə istifadə edəmirsiniz? Var idi, sökürdülər onlar. Niyə sökürdünüz? Təmir olanda yarası sala düşüb ona görə. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi May Sağayev bildirdi ki, məsələ ilə bağlı tərəfimizdən araşdırma aparılır. Sözügedən nəqliyyat vasitələri barədə lazımı tədbirlər görüləcək. Digər ictimai nəqliyyat vasitələrində olduğu kimi metrolarda da sosial məsafənin gözlənilməsi və maskalardan istifadə olunmasının vacibliyi həm səsli, həm də yazılı formada əks olunsa da, təəssüf ki, bu səs bəzilərinin qulağına hələ də çatmır. Maskadan istifadə edəmiz? Daxilindədir. Özümüzün və yaxınlarımızın sağlamlığı üçün bu məsuliyyəti hamılıqla dərk etməliyik. Bu məsələ birbaşa ölkə başçısının da nəzarətindədir. Prezident İlham Əliyev qaydalara əməl olunmadığı təqdirdə ölkəmizdə karantin qaydalarının sərtləşdiriləcəyinin və cərimələrin məbləğinin artırılacağının anonsunu verdi. Bu haqda hər kəs gərək fikirləşsin, hər kəs düşünsün. Əgər belə davam edərsə, mən deyəcəm ki, cərimələrin həcmini artırsınlar. Ona görə mən tapşırıq vermişəm ki, bu məsələyə daha ciddi nəzarət olmalıdır. Dövlət orqanları, yerli icra orqanları, hüquq mühafizə orqanları. Çünki bu, milli təhlükəsizlik məsələsidir. Qeyd edək ki, hazırda fərdi qoruyucu vasitələrindən istifadə tələblərinin pozulmasına görə fiziki şəxslər 50, vəzifəli şəxslər 100, hüquqi şəxslər 200 manat məbləğində cərimə edilir. İsmail Əmirli, Beyrək Babayev, ATV Xəbər.